Reallıq nöqtə.info saytının redaktoru, həbsdə olan İkram Rəhimov kütləvi informasiya vasitələrinə açıq məktub göndərib. O, həbsin sifarişinin Azərbaycan prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov olduğunu bildirib. Saxlandıqdan və dövlət təhlükəsizliyi xidmətinə aparıldıqdan sonra məlum oldu ki, səhər saatlarında yazıb yaydığım məqalə ciddi narahatlıq yaradıb. Prezidentin köməkçisi Əli Həsənov mənim həbs edilməyim üçün göstəriş verib. Dindirmədə mən öz mövqeyimdən çəkinmədim. Bundan sonra mənə qarşı saxta ittihamlarla cinayət işi açdılar. Yalançı zərər çəkənlər cəlb edildi. Telefon danışıqlarımın səs yazıları saxtalaşdırıldı deyə Rəhimov yazıb. Bu ilin aprelində 8-ci sinif şagirdi Elina Hacıyevanın intiharı ilə bağlı iş üzrə 162 nömrəli məktəbin keçmiş direktoru Sevinc Abbasova həbs oluna bilər. Xəbərə görə, avqustun 7-sində Səbail rayon məhkəməsində Abbasova barəsində seçilmiş ev dustaqlığı qəti imkan tədbirinin həbs qəti imkan tədbiri ilə əvəz edilməsinə dair keçmiş müddətin bərpası üçün müraciətə baxılıb. Avqustun 8-də Bakı Apellyasiya Məhkəməsi Mirzəli Abbasovun sədirliyi ilə ev dustaqlığı qəti imkan tədbirinin həbslə əvəz edilməsi məsələsinə baxacaq. Aprelin 8-də 162 nömrəli tam orta məktəbin 8-ci sinif şagirdi. 2004-cü il təvəllüdlü Elina Hacıyeva təhsil aldığı məktəbin 3-cü mərtəbəsindən özünü ataraq intihar edib. Faktla bağlı Cinayət Məcəlləsinin 125, özünü öldürmə həddinə çatdırma maddəsi ilə Bakı Şəhər Prokurorluğunda cinayət işi başlayıb. Argument.az saytının Facebook səhifəsi şikayət olunub. Bu barədə saytın redaktoru Şəmşad Ağa avqustun 6-sında öz Facebook səhifəsində məlumat verib. Argumentin səhifəsinə şikayət ediblər. Heç bir linkimizi paylaşmaq olmur. Facebookdan bildiriş gəlir ki, bu link standartlarımıza uyğun deyil. Səhifədə sayt üzərindən əvvəlki paylaşımlarımız da görünmür. Redaktorun sözlərinə görə, saytın adı Facebookun arzuolunmaz siyahısına salınıb və paylaşımlar hələlik Twitter üzərindən olacaq. Baş redaktor şikayətin hakimiyyətin trolları və hacker qruplar tərəfindən edildiyini düşünür. O qeyd edib ki, bununla bağlı Facebooka da müraciət edib. Xaricdəki dostların dəstəyi ilə bugün problemin bir qismi həll olunub. Artıq səhifədə görünməyən yazılar bərpa olunub. Yəqin ki, gün ərzində problem həllini tapacaq deyə o qeyd edib. Müsavat Avropa Koordinasiya Mərkəzi avqustun 6-sında Bavariya Koordinatorluğu Akif Nağıyevin rəhbərliyi ilə Almaniyanın Nürnberg şəhərində Nürnberg Nation qəzetinin binası qarşısında diktaturaya son və siyasi məhbuslara azadlıq tələbi ilə növbəti aksiya keçirib. Bu barədə Müsavat Avropa Koordinasiya Mərkəzi məlumat yayıb. Aksiyada fəallar çıxış edərək Azərbaycan hökumətini siyasi məhbusları azad etməyə, siyasi təqiblərə son qoymağa çağırıb. Aksiyaçılar Elman Quliyeva azadlıq, bütün siyasi məhbuslara azadlıq şüarları səsləndirib. Həbsdə olan aktivist və jurnalistlərin portretləri olan lövhələr qaldırılıb.